Bizdə isə müxalifət partiyaları bir düşmən kimi, bir repressiyaya məruz qalmalı, bir obyekt kimi sındırılmalı, söyülməli, məhv edilməli, üzünə durulmalı, şərlənməli bir obyekt kimi baxır. Biz baskılar altında fəaliyyət göstəririk. Bu həddən artıq kiçik resurslarımızla, özümüzün şəxsi resurs. Hətta ən yaxın adamlarımız belə bizdən çox vaxt imtinir. Hətta bizi, məsələn, ən yaxın adamlarımız hərdən xeyir işinə çağırmır ki, o nə tutaq ki, hardasa bir nədir, xırda biri vəzifə, xadimə işləyir, qorxur ki, oradan onu çıxardacaqlar, biləndə ki, Əhməd Orucun qovamı. Yəni, bu şərtlər daxilində həmin qanun da bilməlidir ki, biz fəaliyyət göstəririk. Biz bu heç bir qüvvənin nəzarətində olmayan, Azərbaycanın milli iradəsindən çıxış edən, illərlə bu milli iradənin tələblərini ortaya qoymağa çalışan, cəhd edən, bu yılda ömrünün, məsələn, 31-32 ilini sərf eləyən adamlarıq biz. Məsəl üçün, mətbuat orqanları olub bu dəqiqədə fəaliyyətdədir. Onlara istəmişəm ki, efirə çıxan imkan vermirlər. Bizə demirsiniz indiyə qədər. Yox, sizə deməmişəm. Məsələn, mən 2 gün qabaq azad söz, 3 gündür, siz mənə əsəbləşdiniz, məcburam demək. Azad söz səhifədir, nə səhifəsi var, onlarla da danışma Ətqan bəylə. Onlara dedim ki, mən əgər imkan varsa çıxana istəyirəm. Dedilər ki, bəs o, onlar tərəfindən müəyyənləşir və nə vaxtsa nəzərə alacaqlar. Bizim cəmiyyətində bu dəqiqə mətbuat orqanları, bilirsiniz, bəyək deyim ki, 95% hakimiyyətin nəzarətindədir. Qalanda, nə deyim, bir-iki hakimiyyətdən maliyyələşmiş oliqarxın özünün mətbuat orqanları var. Bir də tutaq ki, Azərbaycanda bir Amerikanın bir-iki mətbuat orqanı var da, tutaq ki, Azadlıq Radiosudur və s. olur. Onlar da, yəni, milli platformada olan, sırf təşkilatların təbliğində, güclənməsində qətiyyən maraqlı deyil. Mən sizə bir şey deyim də, bu məsələyə bax, tutaq ki, biz zaman-zaman hamısından görüşürük də, səfirlərlə də görüşürük, tutaq ki, Azərbaycanda elə bir ictimaiyyət bu və ya digər birliklərin təmsilçilərindən də hərdən görüşlərimiz olur. Onlar dərhal bizim mövqələrimizi başa düşən kimi bizlə işləməyin onlara yaramadığı, yəni biz onların maraqlarının müdafiəçisi olmadığımız dərhal aydın başa düşürük və növbəti görüşlərin heç birində biz dəvət olunmuruq. Eləcə də mətbuat orqanları, tutaq ki, mən ad çəkmək istəmirəm, vaxtı ilə müxalifəti yaxşı təbliğ edən mətbuat orqanlarından biri var, televizyon biri var, indi bağlanıqdır. O, orada mən Anar bəy işləyirdi dostum, çox çalışdı ki, məni oraya çıxarsın. Sonra axırı bir gün o bir dostlarına bir yerdə oturan dedi ki, bəy, neçə dəfə çalışmışıq, adını salmışıq, hər dəfə üstündən xəc çəkirlər, biz niyə almırız? Yəni, onları görüb gəlmiş adam yıxdıyım, biz özümüzü xüsus olaraq kimdənsə də açıq xahiş eləməyi burası çətin sayıb. Hakimiyyətlə söhüş dilində, zor dilində danışmaq olmaz. Hakimiyyətin arxasında bir zor maşın deyəmək deyiləcə. İkincisi də söhüş söhən kimi səni o cür təqdim eləyib, ictimai rəyə, onun qədərində televiziya var, digərlər var. Səni cəmiyyətin düşünən, ağırlı kəsimindən tədriz eləcəklər ki, yəni bax, görürsünüzmü, sizin arxasında durduğunuz, bizi əvəzlətməyə çalışdığınız, bəyənmədiyiniz bizdən sonra gələn qüvvələr bulardır. Ona görə mütləq müəyyən bir təmkinlə, sistemli şəkildə Azərbaycan cəmiyyətində bir, bu hakimiyyəti bundan dəhərlərlə yaxşı idarə edə biləcək bir komandanın, şəxslərin, siyasilərin olduğunu göstərmək lazım. Yəni, cəmiyyətin inamını bərpa eləmək lazım. Cəmiyyətdə Azərbaycanda bugün nə cür baxırlar, baxır siyasi prosesi? Deyirlər ki, müəyyən qisim hakimiyyətin birbaşa yanındadır, müəyyən qisim də hakimiyyətlə gündüz ayrı-ayrıdırlar, gecə bir yerdə, elə deyil mi? Doğrudan bilir. Siz də bir görsünüz. Ancaq məsələn, bizim üstümüzdə mən qət şəkildə bildirəm ki, heç bir nə siyasi qüvvənin, nə bir mafiyozu, nə hansısa kənar bir qüvvənin, heç kimin heç bir iradəsi yoxdur və ola da bilməz. Ona görə mənim gülümdə sizdə rəhmətliyin olur. Bəli, bəli. Yəni, ona görə də indi o adamlar bizim yanaşımı qəbul eləmir. Niyə? Ona görə ki, onlara bəyək dediyim ki, bir çörək bir də məşhur deyimdə olduğu kimi bir şov lazımdır. Onlar istəyir ki, tutaq ki, buraya çıxan şəxs söysün, desin ki, mən onu belirlərəm, o bunu belirlərəm, aha, desin, bax o, sarı sər. Məsələn, bugün mən istəyirəm ki, Azərbaycan ictimai fikri qonşu respublikalarda baş verənlər, Azərbaycanda baş verənləri bir sistemi təhlil etsin. Ondan bağlı icazə versən, mən iki cümlə bir fikir edəm. Buyurun, vaxtımız var. Birinci Azərbaycan siyasi səhnəsində baş verənlərə bax. Baxın, bir neçə il öncə bizdə nələr müzakirə olunur? Müzakirə olunur ki, seçki qanunu nə tür demokratikləşdirək, elə deyil mi? Azərbaycanın nə cür sivil dünya ilə, NATO ilə əlaqələrini quraq, qərb ilə əlaqələrini genişləndirsin. Bu məcra deyil. Azərbaycanın
maddi sərvətlərinə, nə cür onun milli problemlərinin həllinə yönləndirək, yəni nefti, strateji yerləşməsini və s. Görürüz, bu məsələlər hamısı gündəmdən çıxıb, bugünkü gündəmdə nə zəbt edənlər? Bu, məsəl üçün, Milli Bankin İdarə Həyətinin yoldaşının 30 milyon məsələsidir, şəhid ailələrinə verilən pulun 25 ildən sonra bu cür eybəcərilən ortaya çıxarılın və s. məsələ. Yəni, gör Azərbaycan siyasi səhnəsi hansı tələblərdən, hansı formalardan, hansı səviyyəyə gəlir. Bəli, biz məsələn, həbs olunanların azad olunması məsələsindən bağlı artıq həbslər o qədər adiləşib ki, bu məsələlərdə artıq cəmiyyətdə heç bir reaksiya yoxdur. Eynəndə, bayaq dediyim ki, vaxtı ilə hər hansı bir aktiv siyasi müxalifətə bir təzyiq olundu, Azərbaycandakı demokratik ölkələrin səfirlikləri, institutlar münasibət bildir. Bugün baxırsınız, siz Amerikanın Azərbaycanda səfiri varmı, yoxdur mu? Heç bu məsələ bilinmir. Digər məsələ bilinmir. Həqiqətən ölkədə heç bir idarə etmə sisteminə uyğun olmayan, nə diktaturaya, nə avtoritar rejimlərə xas olmayan bir dərəbəylik var. Bir sistemsizlik, bir baş pozuqluq var açıqı belə bir vəziyyətdir. Belə vəziyyətlərdə tarixi təcrübəyə baxsaq, əsas rolu cəmiyyətin aparıcı təbəqəsi, tutaq ki, ziyalılar, o kontingentdən olan insanlar, düşünən adamlar olurlar və nə etməli sualı ən aktual olur. Mən özümün bir sıra fikirlərim var. Hesab edirəm ki, birincisi, bu cür vəziyyətlərdə toparlanmaq üçün mütləq Azərbaycanda siyasətlə məşğul olan, milli platformada olan siyasi təşkilatlar daxilində hansısa bir koordinasiya qurulmalı. Yəni, açıqı tutaq ki, bizim fəaliyyət göstərilməyimiz, məsəl üçün, ortaya çıxanda digər partiyalar bu proseslərə qatılmırsa, əksinə fəaliyyət göstərirsə, bu dərhal hakimiyyət tərəfindən, bax, görürsünüz, bunlardır, müxalifət daxili bir didişmələr var və s. aspektdə bizi ictimai rəyə, heç bunlar özləri dil tapa bilmir, özləri nə istədiyini bilmir, özləri bir araya gələ bilmirlər. 30 ildir çiğinə gəldiyimiz adamlar arasında mütləq bir polemik olmalıdır, bir daxili mətbuatdan kənar bir razılaşma olmalıdır. Və ilk öncə biz indiki hakimiyyətdən fərqli cəmiyyətin hansı məsələləri ortaya qoya biləcəyimizi ictimai fikirə əsaslandırmalıyıq, cəmiyyətə qəbul etdirməliyik, əhaliyyə qəbul etdirməliyik. Ən azı bunu başa düşən insanlara biz prosesi nə cür aparmaq istəyirik məsələsi olmalı. Mən həqiqətən vəziyyətin ağır olduğunu onunla məsələ qiymətləndirmək istəyirəm ki, biz müxalifət olaraq uzun müddət çox məsuliyyətli mövqədən çıxış eləmişik. Yəni ki, Azərbaycandakı həmişə bu həm regiondakı prosesləri nəzər alaraq, həm Azərbaycanın etdik problemlərini nəzər alaraq, həm Rusiyanın, İranın baskılarını nəzər alaraq çıxış etmək zorunda qalmışıq və hər dəfə, məsəl üçün, hakimiyyətə ən yumuşaq mesajlarla onu, bunu etmək doğru deyil, bu belə olsa daha yaxşıdır ki, öz fikirlərimizi anlatmağa çalışmışıq. Ancaq günü-gündən bu məsələrdə hakimiyyət tədricən əksinə istifadə edirdi və zamanla gəlib elə bir örtüxü ki, artıq müxalifətdəki, tutaq ki, məsəl üçün, indiki ölkə başçısı heç kimlə nə məsləhətləşmək, nə müzakirə aparmaq fikrində deyil. Baxın, bu artıq 15 ildə hakimiyyətdədir. Azərbaycanın hər hansı bir köklü problemlə bağlı Azərbaycanda heç bir təbəqə ilə görüşmüyüdür. Məsələn, Milli Məclisdə İlham Əliyevin hakimiyyət dövründə Dağlıq Qarabağ məsələsindən bağlı bir dəfə də olsun müzakirə aparılır. Eləcə digər məsələlərlə bağlı, məsəl üçün, cəmiyyətin konsolidasiyası baxımından, cəmiyyətin bütün resurslarının milli probleminin həllinə yönəldilməsi baxımından nə axsaqqallarla, nə ziyarlarla, nə partiya sədrlərlə, nə mətbuatla, İlham Əliyev mətbuat liderlərlə hansısa problemlə bağlı polemik bir görüşü olmuyubdur. Bir məsələ, görürsünüz bu nazirləri yığır 6 ayda, 7 ayda bir kərlər, məsələn, bir ikisi qalxır, nə bilim, yalancı bir hesabat ortaya qoyur, axırda da özü bir 20-25 dəqiqəli bir eyni standart deklamasiyaları deyir ki, biz regionun super dövləti, biz güclü inkişaf edirik, biz nə indirik, heç kimdən asılı deyirik. Bunun hamısı da prosesi başlaşan hamısı bilir ki, yalandır, heç bir həqiqətə uyğun deyil. Biz regionun super dövləti deyirik. İqtisadi göstəricilərimizə görə də, dünyada qəbul olunmamıza görə də biz iki qonşumuzdan da artıq dala qalırız. Adam başına düşən gəlirə görə də, insanların rifah halına görə də, vətəndaşların öz dövlətinə sahib olmaq hissinə görə də, demokratiya imicimizə görə də. Məsələn, gürcülər bugün dünyanın istənilən ölkəsində gəlib rahat işləyib, yaşayıb, qayıdıb gəlib ölkələrinə gələ bilirlər, eynəndə Gürcüstana gələ bilirlər.
Bizim insanlarımız Avropada məskunlaşmaq üçün, orada siyasi sığınacaq almaq üçün aylarla, illərlə, min bir zülümlə əziyyətdən keçirlər. Və sonra da çoxsu deportasiya olunur, başqa şərtlər altında və böyük zülümlərlə keçir. Eləcə də bugün Ermənistan həmin Avropa ilə bütünləşmək, Avropa ilə əlaqələrini genişləndirmək üçün manevrlər edir. Bizim hakimiyyətdə görən eynir, yalandan bütün mətbuat orqanlarına buraxır ki, bəs biz ermənləri çöktürmüşük, belə olmalı, belə 5 rayonu Rusiya qaytarır, 3 rayonu Rusiya qaytarır ki, belə nə cür deyim, heç bir məntiqi, ağlı nəticəsi olmayan məsələləri ortaya gətirsin. Bu məsələdə güya Paşinyanın Azərbaycanın problemləri, Dağlıq Qarabağ, Azərbaycan hansı haqlarını tanıyacağını haqqı bir yalan uydurmaqla məşğul oldular. Mən sizə deyim, ermənilər bugün apardığı siyasəti ruslar qəbul eləmək zorunda qalacaq. Ermənilər Rusiya ilə münasibətlərini pozmadan Avropa ilə, Avropa dəyərləri ilə də tapınacaq. Nə cür öz təhlükəsizliklərini bugün Rusiya tərəfindən təmin etdirirlərsə, nə cür öz lobbiləri hesabına tutaq ki, Amerikada bizim əleyhimizə 9-7-ci düzəlişi qəbul etmələ saxlaya bilirlərsə, sabah da onlar Avropada, Avropa İttifaqından əlaqələrini quracaqlar və imicinə görə də, reytinginə görə də, demokratizminə görə də Azərbaycanın köşür problemi, o cümlədən Dağlıq Qarabağ probleminin həlli daha böyük çıxılmaza sürüklənəcək. Heç bir ölkə tutaq ki, demokratik imic qazanan get-gedə, ölkədə qansız qadasız hakimiyyət çevrilişi ilə, ölkədə normal seçki keçirən, seçkidə baş nazirin istifa verməsinə qədər prosedurları gözləyən bir ölkənin, məsələn, nəzarətində olan bir ərazinin Azərbaycan kimi avtoritar, diktaturaya meyilli, siyasi məhbusların günü-gündən artdığı repressiyanın uzub-uzaq olmayan bir ölkəyə verilməsinə razı olmayacaq. Və bu məsələləri baxanda Azərbaycan cəmiyyətində hesab edəyəm ki, başa düşməlidir ki, bizim dostlarımız da, Azərbaycan cəmiyyətinin ziyalıları da, aparıcıları da, Azərbaycan savanın narahat olan adamlar da bir araya gəlmək lazımdır. Bu məsələlərlə bağlı, Azərbaycan sabahınla bağlı mütləq bir-birinə güzəşlik etməyəm. Mən məsələn, açığı sizin efir vasitəsindən, məsələn, dönən bizim bir birliyimiz var, orada da qərar qəbul edək. Mən hələ onu deməyə vaxt tapmadım ki, yəni, Qurban bəy, siz bayaqdan deyirsiniz, biz bir neçə partiya ilə bir yerdəyik. Məsələn, Klasik Xalq Cəbhəsi Partiyasıdır, Aydınlar Partiyasıdır, Böyük Azərbaycan Partiyasıdır, Liberal Demokrat Partiyasıdır və bizik. 5 partiya bir aradayıq. Dəfələrlə AXCP-də, müsavata, digər siyasi partiyalara da mətbuatdan kənar görüşlər təkliflənmiş ki, bunlar heç görüşmür. Yəni, bu bizim günahımızdan deyil. Onlar özlərini indiki situasiyada rahat hesab edirlər. Hesab edirlər ki, Azərbaycanda... Bir dəqiqə xahiş edirəm. Adın çəkdirdiyi partiyalar var, 5 partiya. Bəli. O partiyaların 24 noyabr tarixli mitinginə münasibəti necədir? Niyə bu günə qədər mən görmürəm ki, o partiyaların biri çox xalqı mübarizə çağıra, mübarizə səsləyə, mitingə səsləyə niyə yoxdur? O partiyaları başa düşmədim, iləməli bir yoxsa özləri idarə edirlər. Onların mövqeyi nəzərdir? O partiyalardan, bir də üzr istəyirəm, o partiyalardan Klasik Xalq Cəbhəsi Partiyası həmin Qarabağ Komitəsinin təşkilatçılarından, iştirakçılarından. Ondan sonra Fuad Əliyev də həmin Qarabağ Komitəsinin üzvüdür. Bizi dəvət eləməmiş ilk öncədən. Mən sizə bir şey deyim. Qarabağla bağlı vaxtilə Qarabağ forumları keçirirdi. Onun həmişə məruzətçisi mən olmuşdum. Təşkilatçı, təşəbbüsü mən idi. Biz bir yerdə keçirdik. İskəndər bəy, bir Mahmud Ağagil, bir də biz. Bu məsələ. Sonradan nəsə bu Qarabağ Komitəsi yaradığında bizi dəvət eləmədilər. İndi bu 24-ü mitingi də dəvət eləmədilər. Açığı siz, bilmirəm, situasiyanızda nəcə görüş görmüşsünüz, orada, məsəl üçün, mən hesab eləmirəm ki, bugün orada Qarabağ Komitəsində yığılan kontingent ciddi bir iş görə bilər. Mən buna inanmıram, açıq deyim də. Yəni, oradakı adamları yaxşı tanıdığıma görə və digər məsələlərə görə, siyasi səhnəyə yaxşı bələd olduğumuza görə. Ancaq biz onu dəstəkləyən bəyanat vermişik, tələblərini müdafiə eləmişik, bəyim də müdafiə eləyirik və bir Mahmud ağa da bizim birliyin adından çağırış eləməyə, çıxış eləməyə, söz deməyə və biz üzvlərimizdə sərbəstlik vermişik ki, hər biri gev orada iştirak edə bilər.